İlk baxışdan adi görünən bu yol ötürücüsü ölkənin ən hündür körpüsüdür. Söhbət Qubaq-Nalı yolunda, Qudyalçayın üzərində yerləşən körpüdən gedir. Azərbaycanın ən hündür körpüsü hesab edilən bu yol ötürücüsü Qırız kəndi ilə rayon mərkəzini birləşdirir. Uzunluğu 20, eni isə 3,5 metr olan körpü dəniz səviyyəsindən 2500 metr hündürlükdə yerləşir. 8 il öncə istifadəyə verilən körpü çay yatağından 38 metr hündürlükdədir. Nəqliyyat ötürücüsü metal konstruksiyalardan istifadə edilməklə inşa olunub. Uzun illər bu ərazidə körpü olmadığından yerli sakinlər böyük çətinliklərlə üzləşiblər. Çox büyük əziyyətlər çəkmişik, o yolumuz olmayıb. Asfalta biz heç görə çatdıra bilmirdik. Ya xəstəmizimizi, ya xeyir işinə, ya idarə işinə biz çatdıra bilmirdik. İndi şükür Allaha yolumuz var, körpümüz qurulub. Sağ salamat evimizə gidib gəlirik. Ərzaq məsəl üçün gətirirdik, ərzaqımızı bu tərəfdə maşından düşürdürdük. Belimizdə kesirdi o biri tərəfə. Oradan sonra atla və yaxud da ki, digər maşın da gəlirdi bura qədər, amma körpü yox idi. Ondan sonra belə çətinliklərlə biz üzləşə-üzləşə bu yolu kəndə qədər gedib çata bilirdik. Bu körpü inşa olunmamışdan öncə Qırız sakinləri ağacların üzəri ilə çayın bir tərəfindən digər tərəfinə hərəkət edirdilər. Piyadalar üçün nəzərdə tutulan köhnə körpünün qalıqları hələ də ərazidə saxlanılmaqdadır. Körpünün inşası yerli sakinlərin və bələdiyyənin vəsaiti hesabına həyata keçirilib. Ümumilikdə yol ötürücüsü 3 il müddətinə inşa olunub. Qırız körpüsü 2009-cu ildə tikintisi başlanılıb, 2012-ci ildə isə istifadəyə verilmişdir. Qırız körpüsü əvvəl burada heç yol yox idi, maşın yolu yox idi, yalnız piyada yolu var idi. Və 2012-ci ildən bu yenə artıq maşın yolu istifadəyə verilmişdir. Bu yolla yalnız Uvaz və Niva markalı avtomobillər işlənir. Qırız körpünün ərsəyə gəlməsində əsasən kənd camaatının köməkliyi zamanıdır. Bir də ki, bələdiyyə hesabına inşa edilmişdir. Qeyd edək ki, Qırız kəndi rayon mərkəzindən 38 kilometr uzaqlıqda yerləşir. 34 təsərrüfatın mövcud olduğu kəndə yeni yol da çəkilir.